əciz 4-cü səhvdə xəstə var. Kəbik, təbii ki, təbii, onlar təbii. özləri ələmə. Və əgər yaxınlarından kimsə də, sizə də, müraciət edib bu istəyi də bunla bilər və siz onlara yəqin ki, yaxınlıqdan kömək edəcəksiniz. Əlavələrimiz də var, desəm, buyurun. Başqa bir adam da var bizim. Aha, bizim bire? hər kəsdə tibb məntəqəmiz var, həkim Aha. məntəqəmiz var. Təbii ki, onlar o xəstə haqqında məlumatları də olur və bir bir neçə gün əvvəl bizim onlarla söhbətimiz, onları dəvət edirik bu xəstələri əşğarlayırlar. Yəni özlərin onlar bilirlər bəzən. Yəni onlara məlumatlandırırıq və hər gün də səhər 1-2 kənddə, yəni tibbi məntəqəsində biz bu tibbi müayinəni təşkil eləyirik. Bəli, sə səyyar müayinələr və insanları ora dəvət edirik. Və o e, kənd nümayəndəsi, icra nümayəndəsi də bu işə cəlb olunub, bələdiyyələr də bu işə Aha. cəlb olunub. Bunlar e, insanların ora gətirilməsini təşkil eləyirlər ey zaman da bizim məntəqənin həkimləri və bütün tibb heyəti bu Hı -hı. işlə məşğul oldu. Və orada bizim e, dediyimiz kimi 8 briqadamız var. Bu 8 briqada e, 7 növ həkimdən təşkil olunub. Terapevt var onların içərisində, e, cərrah var, neypatoloq var, dermatoloq var, oftalmoloq var, lor həkimi var. E, bir də ginekoloq qadınlar üçün də ginekoloq nəzərdə tutmuşuq. Biz məsələdə və mütəmadi olaraq indi hal-hazırda bu gün aşağı növbədə həkim məntəqəsində onlar müayinə keçirdiblər. Bir az onlar mənə məlumat verdilər ki, hardasa bir 300-dən çox xəstə ə, insan keçirdiblər. Bəli, indi yəqin ki işlərdə saat 4-cü yığılara da yekunlaşdırılar. Aha. Eee, biz siz bir məqamara axıbı mənə ki, dediniz ki, məsəl 10 minə yaxın bu günə qədər ümumi e, müayinə olunanlar var və bunların arasında 800-ə yaxın artıq xəstə olan insanlar hə. aşkarlandı. Daha çox, yəni bölgəmiz üçün spesifik xəstəliklər varmı ki, yəni e, daha çox bu xəstəliklərdən əzizə şükür bəlkə də insanlar bu mövzuda yəni bu məlumatları bitdikdən sonra belə, e, yəni insanlar bilməlidir ki, bu Bizim ya yəni, bizdə daha çox bu xəstəliklər var və başqa bir vaxtlarda da müayinə olunmaq üçün bu mövzuda keçsənə. Çünki biz siz check-up yəni bu bir, bir bu müayinəni bu formada reallaşdırırıq. Bundan sonra isə bütün bu e, 7 həkim bir araya yığılmaq, e, yəni insanların həm vaxtını alır, həm də bir qədər də ki, e, deyək, buna imkan yaratmaq e, biraz çətin olur. Bu barədə istirəm danışaq. Demək olar ki, ürək-damar sistemi xəstəlikləri üstünlük təşkil edir bu xəstəliklərin içərisində onda bir çox nevroloji xəstəliklə də çəfayət qədər var. Sizdə sahəniz olan bu göz xəstəliklərlə xəstəyilə bağlı necədir? Şikayət qədər var. Aha. Dünən Gərmədüş qəsəbəsindən 28 nəfərə göndəriş verildi mərkəzi rayon xəstəxanasına. Hətta yan yəni, onların vəziyyəti çox pis olduğu üçün. Yox, yəni? belə də yox. Yəqin ki, kiçik xəstəlikləri daşıyır, zəif görmə olub, onların Lata, bayağı olur onların içərisində. Müxtəlif göz xəstəlikləri olur. Bir 28 əlavə omuayniyə, əlavə instrumental muayine. Təbii ki, bizdə mikroskop vasitəsilə baxılacaq, başqa belər aşkarlanıb daha dəqiq diaqnoz qoyulub və müalicə taktikası seçiləcək. Ondan ötürü dün, bu gün səhər mənə məlumat verdi ki, gözdə kimi dünən orada olan digər 28 nəfərə nəvro göndəriş verilmişə. Yəni bizlə bağlı. Ə, biz siz bu səhər işlə məşğul olduğunuzca görə yəqin ki bu məsələ sizin də yəni düşündürəndir məqam olacaq. Biz hələ müayinələrdən, müalicələrə dəvət edən vətəndaşlarla danışırıq. Amma biz insanlarda olan bir mənfi məqamlardan biri də adi təkidə bir baş ağrısı zamanı da belə və vaxtdakı deyə ən yüngül xəstəlikləri sadalıram da. Yəni qrip zamanı belə ə, həkimə müraciət etməkdən daha çox evlərinə yaxın qonşuya olan əzəbəqon suya, yəni əzəxanaya və gedirlər və, və, və. və orada deyirlər ki, mənim başım ağrıyır, ona bir uyğun dərman verin. Ambəkbüm ilə bu baş ağrısı hansı xəstəliyin əlamətidir və ya, qripin hansı çürkü bildiyimə görə qripin elə özünün 200-ə yaxın növü var bilmirlər hansı növündə nəyə müalicə olunmaq lazımdır. Yəqin ki bu, yəni səhiyyəçisi olaraq sizi narahat edən məqamdır. Bu məsələlərə yəqin ki sizdə yan keçməsiz fikirləriniz olub. Təbii ki, biləcəyik, hər bir insan fərddir. O fərdin də hər bir orqanizmində xüsusiyyəti var. Bu günləri mənim başım ağrırsa, qonşum aldı indi işdə baş ağrısı, sakitləşdirir. Mən də ağrılıq üçün paşa sakitləşdirir. Bu məfhum çox yanlış məfhumdur. İndi baş ağrısı baş ağrısı simptomudur. Baş ağrısı xəstəlik deyil. O baş ağrını yüzlərlə xəstəlikdən törədə bilər. Ona bu özünü müalicə etmək, özünü müalicə etməyə belə bir prinsip e, çox yanlış prinsipdir. Mən vətəndaşımıza, vətəndaşlarımıza müraciət edirəm ki, hər hansı bir narazılıq oldu, mütləq həkimə müraciət edəsiniz. Özü-özünün müalicə ilə məşğul olmasınlar, qonşunun vəzifəsi ilə məşğul olmasınlar. İlk növbədə ki, müraciət edəsinizlər və həkim o xəstəlinin diaqnozunu aşkar etdikdən sonra onun müalicəsində həkim məşğul olsun. Çox yaralı yerimizə toxundunuz. Məsələ çox aktualdır, çox bizim üçün ağırlı bir yerdir. Həqiqətən e, insanların gedib apoteklərdən e, nəzarətsiz e, istədikləri dərmanı almağın, qonşunun, bəy doktor zəhir e, dedi, qonşunun, dostunun, nə bilim, kimin-kimin məsləhəti ilə aldığı dərmanı qəbul etməyə böyük fəlakətlərə gətirib çıxarır. Birinci normal insan həmin o qonşunu deyir, dostu deyir, vəylə xəmir vəylə xəmir. Əgər o normal insansa, bilmədi ki, e, məsləhət verməb düzdür. Belə də bilmirsən. Yenə də diqqətli həkim qərarı həkim verir. Bu, yəni bu qərarı verməkdən ötürü də müəyyən bir dövr keçmişik. Müəyyən bir təhsil görm görmüşük və yaxud bu gün də təcrübə toplayırıq. Hər qonşu sözü ilə oturbacaksan da həkimdən nə ehtiyac hə var da? Belə hə ehtiyacdır. İkidi tərəfdən apteklər verməməlidirlər. Özünə hörmət eləyən aptek işçisi, o professional aptek işçisi heç vaxt xəstəyə dərmanı verməz. Reçetsiz. O başa düşür ki, dərman dərmanların özünün fəsaddarı da var. Eyni zamanda xəstəliklə düzgün müalicə olunmamaq, yəni düzgün e, qeyri-düzgün qəbul eləməy dərmanı müəyyən fəsaddlara gətirib çıxarda bilər. Və adi bir baş ağrısından bəyəsöhbət elədik. İndi vaxt sadə bir şey deyim. Ola bilər ki, baş ağrısı. Baş ağrısı çox müxtəlif xəstəliklərdə də ola bilər, hətta beyin şişində də ola bilər. İnçi infazalarında. Bu xəstə götürüb baş ağrısını də qəbul eləyir və baş ağrısı sakitləşir. Sabah da qəbul eləyir bir gündə, daha bir gündə, o biri bir gündə böyük bir şiş, böyə, böyə də böy beynində daha böyük halaqətlərə gətirib çıxardı, daha böyük dəyişikliklərə gətirib çıxardı. Onu da müalicə etmək mümkündür. Bax görürsüz, adi bir şey. Aşağısı dərmanlarla istifadə elədir. Və ya xoşbəylə öz sahamda deyim, o qədər bizdə də olur ki, gedir abdetə gözüm ağrıyır və ya xoş gözüm Aha, qızarır. Bir dərman. Bir də görürsən ki, gəlir bir 10 gündən, 5 gündən sonra bu quyunuz qışasında böyük bir yara və ya xoş böyük bir dəyişiklik. Aylarla məşğul oluruq o işdə. Və ya yəni vaxtında gəlsəydi 3 günə, 5 günə o, məsələ həll olulacağıdı, amma belədirsə ailə nəticədə yenə də xəstə itirir. Həm sağlamlığını itirir, həm nə bilim maddi cəhətdən itirir, həm mənəvi cəhətdə itirir və ilə başqa. Belə diqqətli olmaq lazımdır. Yəni bu məsələni dərdan da, yəni işin bilicilərinin dilindən eşitməyə yəqin ki, sizlər şimdə xoş oldu. Mən bu ailə həkimi mövzusuna da qayıtmağı istəyəcəm sizdən, amma ə, mən düşünürəm ki, proqramın bu anında bir musiqiyə gələyəm.

başlaya bilərik Başlaya bilərik. Salam əz televizya tamaşaçıları, hər birinizi salamlayıram. 16 məktəb 4 qrup və qrup daxili mübarizə. Həyəcan. Sevinç. Sual və cavab. Kostyushka dağı hansı kitədə yerləşir? bizim fikri qeyd e elə mədasın əki zədələr, aksi yox, ə, tərs də yox. Bunlardan yalnız 8 komanda növbəti mərhələyə keçəcək. Zəka məktəblər arası biliş yarışması. Hər həftənin bazar günü 12:30-da. Təkrar çərşənbə axşamı 15:30-da. Hər birinizi xoş gəlir deyirəm əz tamaşaçılar. Həftəli futbol icmalı. Həftəli futbol icmalı. Ölkə, Avropa və Dünya çempionatları. Oyunlar, nəticələr. Ən maraqlı məqamlar və qollar. Ekspert proqnozları. Hər bazar ertəsi saat 20:00-da Telestadionda izləməyi unutmayın. Kino dünyasından və dünya kinosundan ən son xəbərlər. Məşhur kino xadimlərinin bioqrafiyaları. Filmlərin çəkiliş prosesləri və kadr arxası görüntülər. 24 kadr cümə günü 16:45-də, təkrarı isə olmayacaq. Bizi izləməyi unutmayın. Good wishes week. Hər şeyi tapdalamaq olar. Yalnız onun qarşısında acizlik. Fakt reallıq üstündür. Salamınız tamaşaçılar, salam sabahınız xeyirli olsun. Zövqünüzə oxşayan musiqilər. Maraqlı məlumatlar. Günün əlamətlər hadisələri. Sujetlər. Canlı bağlantı və qonaqlar. Bütün bunlar bir cənub səhərində, həftə içi 5 gün, səhər saat 8:00-da JTV-nin canlı efirində. Bol bol gülüş. Absurd xəbər. Maraqlı görüntülər. danışan şəkillər Bütün bunların şahid olmaq istəyirsinizsə, çərşənbə günü saat 19:00-da absurd şounu izləməyi unutmayın. Gündəlik ev işlərini bitirəndən sonra ən gözəl istirahət bu siqili veriliş izləmək. İllər dəyişdikcə məhəllələr də dəyişir. Amma Bu verilmişdə təzə mahnıları dilləməyə xoşlayıram. Mən mahnı dinləməyi çox sevirəm. Elə musiqi li verilmişlərdən mənim tam zövqümcüdür. Bir sözlə, mən özüm də azarkeşam. O verilmişləri ki, köhnə mahnılar dinləri, ötən günlərim yadıma. O da ki, çalma məualadım tez tapıram. Musiqi mədəniyyətdir, musiqi təbliğdir, musiqi həm də istirahət. Bizi yaşından, peşəsindən asılı olmayaraq hər kəs deyə bilər. Bu verlişə hər kəs azərkeş ola bilər. Azərdən uzaq, Azərə yaxın olun. Hər vaxtınız xeyir olsun hörmətli tamaşaçılar. Dünyada və ölkədə baş verən ən son iqtisadi hadisələrin yekunu şəhir. Dünya bazarlarından ən son maliyyə proqnozları. Həmçinin ən son texnoloji yeniliklərdə Biznes Globalda xəbərdar ola bilərsiniz. altamaq olar. Yalnız onun qarşısında acizlik. Fakt. Reallıq üstündü. dem ki bu xəttəli müəllimə son tamam yəni mövzumuzun son ə, deyək ki reportlarını vuraq ki bu mövzuda yəni ə, bəlkə də hər bir ailənin ailə həkimi olsa ə, bu da elə bəlkə müayinələrin, müalicələrin rahatlaşması, asanlaşdırılması təbii, üçün təbii. Ə, yəni effektiv ola bilər çünki bu dünya təcrübəsində istifadə olunan bir şeydir. Sizə bir şey deyim. Bizdə ailə həkimləri var. Hı -hı. Yəni əv əvvəldən də olur. Yəni sahə həkimləri elə ailə həkimləridir kətlərdə tibb məntəqəsi müdirləri, ümumiyyətlə tibb məntəqəsində işləyən həkimlər, bunlar elə ailə həkimləridir. Amma burada bir məqam var ailə həkimi ilə bağlı. Burada bir psixoloji məqam var. Yəni ailə həkimi həm də ailənin dostudur. Ailənin üzvüdür, belə götürülür. Yəni bu ailədə tələbçi bir qız uşağıdımı, oğlandımı və yaxud bir qadın, kişi Heç kəsə deyə bilməyən dərdini, yəni o qədər mərhəm olur e, ailə həkimi o ailəyə. E, hətta e, bütün dərtlərini, sərdlərini heç kəsə deməsə, atasının arasında demədiyi sözü həmin ailə həkiminə deyə bilər. Və o ailə həkimi ona görə bu daha psixoloqdan hətta daha mənalıdır. Məsələn, e, bütün xarici ölkələrdə, yəni nəzərdə tuturam Avropa ölkələrində hətta ailə həkimləri doğuşuq evdə, ev şəraitində Hı -hı. E, qururlar. Məyən istəyili bir şərait yaradırlar və elə öz evində ə, hamilə qadın uşaq dünyaya gətirir. Görürsünüz nə qədər yaxşı, nə gözəl. Psixoloji cəhətdən görürsünüz nə qədər bütün əzizləri yanında və uşaq dünyaya gəlir. Bax, baxın bu ailə həkiminin rolu nə qədər böyükdür. Yəni məncə doğrudan də vacib bir məqamdır. Hansı ki, onsuz da yəni bizdə belədir. Yəni bir nəfərin bir yaxın həkim dostu, tanışı olur. Müxtəlif başqa bir problemi olançı, onun görsə səiasına aid olmayanla zəng edib olunan məsləhət alır. Amma bu işi bilavasitə, yəni belə bir formaya gətirmək, yəni professional formaya gətirməli olurlar. Bu da məncə çox yaxşı bir şeydir. Çox əla şey. Yəni məncə bu məsələdə də bir qədər maraqlı oldu. Bir çox üzr istəyirəm. Bu gün bunu hazırlıq gedir. Hə. O həmin həkimlər, yəni ailə həkimləri, təsəvvür eləyin ki, bir terapevtdir, bir kəttdir. Ancaq o işləm öz terapevtik kişilə məşğuldur. Boyadan deyirəm ki, o ailəyə yaxındır və yaxud ailə həkimidir. Amma xeyr, belə deyil. Amma ailəyə kimi hər tərəfli hazırlanır. Həm bu psixoloji momentləri necə tutsun, necə ünsiyyət yaratsın, həm psixoloji cəhətdən İnzi zamanda tibbi cəhətdən burda təkcə ailə həkiminin borcu deyil ki, elə onun terapeutik e, işlərini bayaq dediyim kimi görürsüz hamilə qadınlar doğuş prosesinə həyata keçirilir. İnzi zamanda gözə baxır, müəyyən istiqamət verir. Yəni ilkin bayaq dediyimiz kimi ilkin müayinə, ilkin halları aşkarılaşdırmaqdan ötrüdür ailə həkimi. Hı -hı. Və yaxud qulağa baxır və elə xona bura. Yəni bu ailə həkiminin bilavası. Yəni ailə həkimi bu gün hər tərəfli bir həkim olmur. Yəni bu ixtisaslaşmalıdır. Bəli, ixtisaslaşmalıdır. Hal-hazırda da e, bu ayrıca bir ayrıca bir e, bir yarım bir həkim qrupu kimi ayrılıb. Yəni nə deməkdir ki, göz həkimi var, nə deməkdir ki, lora həkimi var. Yəni onlar başqasının işi ilə məşğul deyillər. Eyni zamanda ailə həkimi də öz işi ilə məşğuldur. Heç söz o işlə məşğul deyildir. Tibbiy müəssisədə onu buraxdı. Yəni təqib istəmir. Yəni avtonom gedib ailə həkimi ola bilmək. Yəni bunun xüsusi ixtisaslaşma xətti var. Bəli, bəli. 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 O ailədə uşaqlardan, uşaqlıqdan ta böyüyənə qədər o ailənin ən yaxın adamıdır. O ail bu nəzarətə çağırır. Lazım olanda isə ayrı-ayrı mütəxəssislərə cəlb eləmək. 30 məsələt verirəm, məsəl vasitəçilik bu məndən daha effektiv bir şey olar, ixtisas təhsilmə göstərir. Çox sadəcə deyil. Bir həkim, dem ki, öz ailəsi sizin nə qədər əhəmiylidirsə, həmin ailə həkimi də həmin ailə üçün o qədər əhəmiylidir. Dem ki, mən öz ailəmizdir. Bacım, qardaşım mənə zəng eləyir, falan iş nə oldu, falan həkimə necə gedim, başı bağlayır. Mən özlükdə ən azı bu məlumatlı olmaq lazımdır. Bizi hər ayda həkim yoxdur. Deməli ailədə həkim olmayan ailələr üçün daha əhəmiyyətlidir. Eləmi həmin ailə kimi onun evinin içərisində. So, Həqiqətən yaxşı bir təklifdir və özü ki bizə çox nəyə görə lazımdır ki, kiçik yaşlarımızdan, çünki yəqin ki siz həkimlərdə də olub bir qədər ə, həkim xəstə utancaqlığı hiss olunur. Həmin. Xəstələr çünki biz bu yaxınlarda bir dəfə massallıqdan hətta Türkiyədə fəssaslaşmış həkimlər də dəvət eləmişdiz. Onlar daha bu mövzuya yəni açıq-açıq şəkildə bir üzə verir də dedilər ki, məsəl söhbətlərin arasından aslında bir də görürsüz ki, yəni iddia edirdilər ki, Ə, yəni öz problemlərini rahat şəkildə deyə bilmirlər. Daha çox da bu görsünüz evet. ki, e, yəni ginekoloji problemlər zamanı və ya də ki, bəylərdə ə. olan xüsusi problemlərlə bağlı açıq-açıq danışmırlar. Yəni onu deyirdim sizə ki, Aha. psixoloji cəhətdən olaraq o daha mərhəm olur. Uh -huh. O hamudan, atadan, anadan, qardaşdan, bacıdan daha yaxın olur. Aha. Xəstə, yəni orada ailədə olan xəstə insan, öz ağrı keçirdən insan Ə, daha asan deyir, daha yaxın olur deyə ona öz dərdini, sərdini hər hansısa deyə bilər. <laughs> həmin həmin ə, məsələdir. Bəli, təəssür. Mən Zəlil Həkimlə bu mövzuda toxunmaq istəyirəm ki, bu da əslində bu da yəni müayinənin bir növüdür. Bu dəfə Milli Məclis səviyyəsində yəni çox bəlkə də bu müayinədən daha çox söz-söhbətə səbəb oldu. Bununla bağlı biz hətta proqram da hazırlamışıq. Yəni bu bayədi məlumatlar da vermişdik. Bu da niqahdan öncə aparılan müxtəlif müayinələrin vəcibiyyəti ilə bağlı. Bu yəni ki, sizin də bir yəni hakim olaraq, yəni səhərçisi olaraq buna münasibətiniz var. Bunu necə effektiv sayırsınız? Və vacibliyimi istəyərdim sizin dilinizdə. Bizim mənim bildiyim qədər bu yaxınlarda bir dərcə bu məsələyə baxmışdılar. Xüsusilə işçi qatları ikdə olan insanların Aha. və qomlu qalaqalı olan insanların bir-birindən evlənməsi bir nöqteyi nəzərdən doğru deyil. Buna əlavə mən bildiyim qədər artıq respublika məclisinin qə qəbul etdiyi qərara əsasən vağlar yəni qeydətli qeyd geydiak yaz şöbələri, vətəndə e, evlilik qeydət şöbələri. E evlanları ilk öncə evlenməmişdən qabaq tibbi mairəyə göndərməyimizdə. Xüsusilə burda erit talassemiya xəstələri, xilaydır burda hemofili xəstələri, xüsusilə, qastalar, xüsusilə iş, digər xüsusi xəstəliklər və eyni zamanda bir-birinə qohum olan insanlar. E, və bilirsiniz, e, sevgi azaddır, məhəbbət azaddır. Təbii ki, elə insan ola bilər ki, tibbi mairədən keçsin, bunların evlenməyə məcburiyyət qoyulmasın. Amma praktikada mümkündür. Mən o cür idi olmuşam ki, lap keçici yoluxucu xəstəliklər misallarla, sevgili qədər ciddi olum ki, onlar öz razı olunmaları ilə çölüləyirlər. Bunu elə dəyişə bilmədilər. Yəni də bu xəstəlikdən bu zərər çıxdır, gələcəkdə bu önə bir daha başqa tarixə dönüb gərilsə elilər. Amma keçicidir hətta yəni özünü kiçəldir. Bəli, özü kiçəldir, elə, amma elilər. Amma bu o demək deyil ki, bütün insanlar belə düşünməlidir. Xeyr. Və təbii ki, evlanlar ilk növbədə tibbi maraqdan çəkməlidilər və vətəndaş evriliyi qeyd edən idarələr də tibbi mərağın nəçəsinə uyğun olaraq onların evrildiyini təsdiqləyir.